Düz bir ildir ki məni tərk etmisən. Düz bir ildir hamıdan çəkinərəm. Düz bir ildir dünyavı değişmisən. Bugün isə mən anasız öksüzəm. Ötən ilin Ramazan bayramını anacan mən heç unuda bilmirəm. Tapşırdın Allaha şirin canını. İndi isə mən anasız öksüzəm. Uzaqlaşdım yaşadığımız yerdən, çünki yoxluğunu qəbul etmirəm. Halbuki gözlərimdəki kədərdən görünür ki mən anasız öksüzəm. Sənin taxtığın o kəlağayının hər axşam qoxusunu alıb öpürəm. Odur yorğanı titrəyən canımın. Çünki indi mən anasız öksüzəm. Sənlə keçən o rəng-bərəng həyatı nağıllar aləminə bənzədirəm. İndi evə gələcəyəm nə vaxtı, soran yoxdur mən anasız öksüzəm. Dayanıb saatlar qolda divarda, sən olmadığında vaxtı neynirəm? Gözləyənim yoxdur mənim heç yanda. Biçarəyəm mən anasız öksüzəm. Müqəddəs ana sözünü duyanda gizlincə göz yaşlarımı silirəm. Çox xoşbəxt idim analı olanda. Bir ildir ki mən anasız öksüzəm. Üzülür sənsiz bacı qardaşlarım, onlara dərdimi deyə bilmirəm. Olsa da onlar tək yadigarları, bu dünyada mən anasız öksüzəm. Bugün sənin il mərasimindir. Bugün sənin üçün ehsan verirəm. Baş sağlıqları mənim təsəllimdir. Bilən bilir mən anasız öksüzəm. Kaş ki yenə də yanımda olardın. Allah'tan mən tək bunu istəyirəm. Və o zaman heç kimi qoymayardım. Desinlər ki mən anasız öksüzəm.